Çağrı efirdə dəyərli tamaşaçılar, yeni baxan tamaşaçılar üçün isə bir daha deyirəm ki, hər vaxtınız xeyir olsun. Mövzumuz bugünkü mövzumuz demək, yaddaşsızlıq problemidir. Telefonlarımız da açıqdır. 510-32-79 və 492-16-20. 69-74 SMS ünvanımız da açıqdır ki, bu nömrələrə zəng vurmaqla həmçinin də 69-74-də suallarınızı ünvanlaya bilərsiniz. Mən alo deyim bir zəngi qəbul edək, söhbətimiz davam elətdirək. Alo. Alo. Bəli. Alo. Alo. Bəli. Salam. Əleyküm əssalam. Mən hər kəs salamlayıram. Buyuruz xanım, biraz tez-tez danışın, vaxtımızı nəzərə alın. Buyuruz. Mən üzr istəyirəm, mən yaddaşsızlıqla bağlı zəng eləmişdim. Aha. Mən 21 yaşım var. Siz biraz televizorun mən... səsini... Xanım. Televizorun səsini alın da, yəni mani olur. Bir dəqiqə, üzr istəyirəm. Buyuruz. Aha. Məndə yəni ki, 21 yaşım var mənim. Amma aha, mən hər şeyi daha tez unuduram, nə bilmir, yadımdan çıxır, yadımda heç nə qalmır. Aha. Xanım, ailəlisiniz siz? Bəli, ailəli olub ayrılmışam. Ailəlisiniz. Yəni, nə vaxtdan bu sizdə baş verir? Yəni, bu son vaxtlarda, yəni bu bir il ərzindədir ki, bir il ərzində. Məndə... Siz bununla bağlı nevropatologa müraciət eləmişsiniz, ya hər hansı bir həkimə müraciət eləmişsiniz? Yox, heç bir yerə müraciət eləməmişəm, amma fikirləşirəm. İndən sonraki fikirləşirəm ki, eləmək lazımdır. Yaxşı eləyirsiniz. Bax, elə bu fikirləşməniz o deməkdir ki, hələ siz tam yaddaşınız pozulmayıb. Ona görə də vaxtında müraciət eləyin. İndi həkimlər suallarınızı cavablandırar. Təşəkkür edirəm. Sağ olunuz. Vüsal doktor, buyuruz. Xanımın şikayəti yaddaş pozğunluğuna əlaqədardır. Əslində, yaddaş pozğunluğu bir simptomdur. Yəni, ola bilsin, xanımda keçirdiyi həyata uyğun olaraq, həm də boşanma olduğu üçün bir stres həyatını yaşamışdır. Və bu stres həyatı onu bir dərin depresiya gətirmişdir. Yəni, dərin depresiya yaşayan insanların, bundan biraz öncə qeyd eləmişdim, beynində çoxlu uçuşan fikirlər olur və fikirlərini eyni nöqtəyə gətirə bilmədikləri üçün beynin hüceyrələri, neyronlar, neyronların membran qatı var və neyronlar artıq o streslərə davam gətirə bilmir. O streslərə davam gətirə bilmədiyi üçün bu yaddaş pozğunluğuna gətirib çıxarır. Bu yaddaş pozğunluğundan başqa onda yuxu pozğunluqları da hər halda olur. Yəni tez əsəbləşmələr də olur, hər xırda şeyə əsəbləşmələr də olur, adi xırda bir şeyləri böyütmələr də olur. Yəni, onun təbii ki, nevropatologa müraciət eləməyi daha doğru olardı. Çünki artıq belə hallarda müalicələr təyin olunur. Təşəkkür edirəm. Bir də üzr istəyirəm, bir də Gülər xanım biraz öncə antidepresanlara bağlı bir mövzu söz açdım. Mən istəyirdim onun haqqında biraz məlumat verim. Yəni, düzdür, antidepresanlar özləri yaddaş pozğunluğuna gətirib çıxarır, antipsixotiklər gətirib çıxarır, şəkər xəstələrinin qəbul edilən dərmanlar gətirib çıxarır, Parkinson xəstələrinin qəbul edilən dərmanlar gətirib çıxarır. Amma biz bunu nəqib bilməliyik ki, antidepresanlar nə üçün istifadə olunur? Depresiya əleyhinə istifadə olunur da və biz depresiyalarda yaddaş pozğunluğunu görürük. Artıq bu bir patologiyadır, bu xəstəlikdir. Xəstə artıq yaddaş pozğunluğuna şikayət eləyir. Və bizim də orada müalicə məqsədimiz depresiyanı götürmək, depresiyanı götürməklə biz yaddaşı bərpa edirik. Yəni artıq bu durumlarda antidepresanlar sağalıcı təsir göstərir. Niyə? Çünki antidepresanın təsir mexanizmi necədir? Orqazimdə, baş beyində serotonin deyilən reseptorları vardır. Və serotonin reseptorları, son elmə məlum olub ki, 16 cür reseptorları var. Yaddaşla əlaqədar olanlar, mutluluq reseptorları var, yəni nastirən, xoşbəlli reseptorları var. Bunlar da o reseptorları təsir eləməklə insanın nastirən əhvalını qaldırırlar və bu da insanın yaddaş pozğunu aradan qaldırır. O halda yaddaş pozula bilir ki, antidepresanları qəbul edir, öz başına qəbul eləsin, yəni dozu doğru ayarlamasınlar, doğru diagnoz təyin olunmasın, yəni bu durumlarda... Yəni o xoşbəxtlik hormonunun, yəni endorfinlərin bir az çox olması, yaddaşın da yavaş-yavaş bərpa olunması... Yəni sağlam insanlar və ya hər stresə mən də antidepresan qəbul edirəm, o doğru deyil. Bunu sadəcə olaraq nevropatolog və psixiatr təyin eləməlidir, depresiya və ya anksiyeta pozuqluğu, o diagnozları qoymalıdır, ondan sonra antidepresan təyin olunmalıdır. Və gələcəkdə də bir müddətdən sonra həqiqətən yaddaş pozğunluğunun qarşısı alındığını onlar görürlər. Təşəkkür edirəm. Yasin müəllim, əlavəniz varsa buyurun. Yəni, əlavəm Vüsal doktor kifayət qədər ətraflı informasiya verdi. Amma biz biraz bitki müalicələrindən də biraz əlavə eləyə bilərik ki, xanım nəyə qəbul eləyə bilərik? Xanımın qeyd elədiyi fakta əsas faktor olaraq stresi götürmək olar. Və sözsüz ki, deməli, ilk növbədə stres aradan qalxmalıdır. Stresin aradan qalxması üçün də təbii ki, müalicələr vacibdir. Amma
bundan da vacib insanın əslində hər bir xəstəlikdə olduğu kimi bu hallarda da hər bir insanın özünə olan inamı, ətrafda olan qıcıqlandırıcı faktorların aradan qalxması və bu hər hansı bir çətinliyi müvəqqəti olmasın qəbul edib və insan psixoloji olaraq özü bu yönə yönələ bilirsə və yaxud da özü yönələ bilmirsə mütləq qaydada psixoloqla məsləhətləşilməlidir və yaxud da nevropatoloqla. Bunlar mütləq qaydada olmalıdır ki, yəni insanın aldığı müalicənin də belə ona effekti olsun, kömək olsun. İndi bir bayaq sizin fikrinizlə bağlı bir şey əlavə eləmək istəyirəm, fikrət mənim. O qeyd elədiniz ki, deyək ki, nəsildən gələn sənətlər və s. Şəcərlər var. Sözsüz ki, hər bir insanın daxili aləmi var və hər bir insanın o genetikadan gəlmə hansısa sahələrə meyilləri var. Yəni belə deyək də, hər hansı bir insanda əgər incə sənətə meyilliyi varsa, gözəl rəssamlıq qabiliyyəti varsa, o insan ömrü boyu heç deyək ki, 30 yaşa qədər, 40 yaşa qədər heç vaxt bir şəkil çəkməyibsə, təsadüfən bir qələm alıb nəsə çəkirsə, o çox gözəl çəkəcək onu. Çünki onun genetik meyilliyi var. Və o bir tərəfdən, burada genetik meyilliyi ilə yanaşı hər hansı bir sənətə və s. prosesə bağlı, istər xəstəlik də belədir, bir sənətlə bağlı, hər hansı bir elm sahəsində yönəlilir də bu təsadüfi deyil. Bu, genetikadan gələndir. Eyni zamanda, əgər bir insan, belə deyək də, praktiki olaraq öz ailəsində hansısa sənəti görürsə, avtomatik o sənəti öyrənmiş olur. Yəni, belə bir reallıq var da, istənilən İstər pedagogik olsun, istər tibb olsun, istər mühəndisi, hər hansı bir sahədə elmi tərəf var, bir nəzəri tərəf var, bir də praktiki tərəf. Və istər-istəməz o praktiki tərəflə elmi tərəf var. Yaddaş öz əhəmiyyətini burada istiqamətləndirir ki, həmən peşə ilə bağlı olaraq təşəkkür edəm. İndi bu məsələ ilə bağlı demək istəyirdim ki, yəni stresin aradan qaldırılması üçün nə etməlidir insan? Nə etməlidir? Sözsüz ki, psixoloq və nevroloq müraciət eləməlidir. Bunlardan əlavə müxtəlif bitki dəmləmələri var ki, bunlardan istifadə edə bilər. Yəni, pişiyotun dəmləməsi, damotu, dazotun dəmləməsindən istifadə edə bilər. Eyni zamanda yastıqlar var, məsələn, herbaxıl oruncu gəlir, maraqlı bir yastıq buraxır. Sakitləşdirici. Yastıq sakitləşdirici, streslərlə bağlı olan. Onlar fitoklublardan əldə edə bilərlər. Eyni zamanda sedativ çay istifadə edə bilərlər gündə 2-3 dəfə. Və mütləq qədədə yuxu normallaşmalıdır. Yəni, stres hallarında sözsüz ki, yuxu pozulmuş olur. Və istər streslə bağlı, istərsə də zeyni və fiziki yüklənmədən sonra mütləq qaydada bu da həm xroniki yuxu pozulunluğuna gətirib çıxarır, eyni zamanda yaddaşın zəifləməsinə gətirib çıxarır. Yaxşı olar ki, stresi aradan qaldırmaq üçün sedativ çay və yaxud da nevronat şərbətindən istifadə eləsinlər. Gülər xanım, əlavəniz var deyilsə? Qadın əvvəlcə xanım yuxlasın, o endokrin sistemində yuxlasın. Bir də ki, yenə sedativ çaylar doktor düzdədir. Yəni, lazımı lazımsız. Çünki məşhur bir kəlam vardır. Çox incə saflığı olsa da suda, çox içiləndə dərd verir o da. Yəni ki, buna uyğun olaraq dərmanı normasında qəbul etmək, sakitləşdiricilərdə o cümlədən, yəni necə yazılıbsa, yerli yersiz olmaz. Bunlar özləri də sonradan verə bilər yataşsızlıq. Dərkən, qaydanda evin yolunu unuduram. Evim, universitetin fərqi yoxdur. Necə edim? Mən bundan baş verməsinə kömək edin. Xahiş edirəm ki, bu hadisələr məndə baş verməsin. Çox güman ki, çox yaşlı adamdır. Yəni, hər 60 yaş üzərində olan insandır. Çünki gənc insanlarda bu hallar çox az rast gəlinir. Düz deyirsiniz, bu dediyimiz demans deyilən bir xəstəlik var. Yəni, demensiya. Azərbaycan demensiya deyirlər. Demensiya unutqanlıq, yaddaş pozulunluğu ilə bağlı olan bir xəstəlikdir. Bu xəstələr əlbəttə getdiyi yerin adresinin yerini unudurlar, yəni ünvanın, ev yolunu belə unudurlar. Paltarların köynəyin düymələməsini belə ilərdiyi zamanlarda unuturlar. Bu Alzheimer dediyimiz bir xəstəlik var. Onun klinik başlanğıcı kimi deyə bilərdim yəni. Hər halda nevropatoloqa müraciət eləsə daha doğru yol olardı. Təşəkkür edirəm, çox sağ olun. Bir daha xatırladım, əziz tamaşaçılar, çağrı efirdədir və telefonlarımız 510-32-79 və 492-16-20 açıqdır və 69-74 SMS ünvanımız da açıqdır. Buyurun, zənglərinizi gözləyirik. Şübhəsiz ki, zəng edən çoxdur, amma hər halda düşə bilmirsinizsə, o zaman 69-74-də SMS-lərinizi göndərə bilərsiniz. Alo! Alo. Alo. Bəli. Salam, əleyküm. Əleyküm, əsalam. Həkim, mən sizi Bextrev xəstəliyi ilə əlaqədən narahat edirəm. Bextrev xəstəliyi ilə, bəli. 20 yaşım var yəni mənim və gecələr, yəni olmaq çanaq sümüyümdə çox dəhşətli ağrılar olur. Ağrılar. Bir də bel oynaq sümüyümdə ağrılar olur. Yəni, bu
buna müalicə olunmuşam 2 dəfə. Heç bir xeyri olmuyor mənə. Amma bu belədir ki, bu yəni 2 dəfə müalicə olunmaqla keçən bir şey deyil. Yəni siz burada biraz səbirli olmalısınız. Yəni uzun müddətli müalicə aparmalıdır. İndi həkimlər cavablandıracaq. Təşəkkür edirəm. Çox sağ olun. Sualınız üçün təşəkkür edirəm. Bexterin xəstəliyi demək sümüklər arası qırdaqların pozulması ilə gedən bir prosesdir. İndi həkimlər buna cavablandıracaqlar. Mən istəyirəm ikinci zəngi də qəbul eləyək, söhbətimiz davam edəcək. Alo. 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 İkinci zəngimiz hələ ki yoxdur. Odur ki mən bu haqda məlumat verə bilərəm. Əslində Bexterev xəstəliyi nevroloji bir xəstəlik deyildir, amma onun nevroloji ağrışmaları var. Bexterev xəstəliyi ilk olaraq Türk alimi, Türk profesoru Behçet deyilən bir kişi tərəfindən kəşf olunmuşdur. Bu Behçet xəstəliyi adlanır. Ən çox onun yayılma yeri İsrail və İsrail ətrafında olan sərhədlər boyuncadır. Behçet xəstəliyi autoimmün bir prosesə daha çox bağlı olduğu üçün bu xronik bir xəstəlik sayılır. Yəni bu uzun illər, uzun müddət müalicə alınmalıdır. Elə bir xəstələrin ağız və genital bölgələrində yaralar olur. Yəni bunların da müalicəsi hormonal müalicələrlə olunur. Yəni müalicə eləsin, uzun müddət müalicə eləsin. Biraz düzdür, səbirsiz ola bilər, hətta depressiyalara gətirib gəlib çıxa bilər. Amma müalicə eləsin, o kəskin dönəmi uzatsın, yəni xronik dönəmə çevirsin. Yəni sağalma müddətini daha çox uzatsın, remissiyalarını artırsın. Yəni gələcəkdə beyində bir patologiya yaranmasın deyə bu müalicə olunmalıdır. Yəni bir-iki kursdan üzələsi şey deyil. Aydın oldu. Təşəkkür edirəm. Doktor, əlavəniz varsa buyurun. Yəni bitkilərlə bağlı demək istəyirdim ki, yaddaş pozğunluğunda yəni istifadə olunan bitkilər var ki, yəni tutaq ki, ginkgo biloba bitkisi çox gözəl yaddaş bərpa etmə, yaddaşı qoruma qabiliyyətinə malik olan bir bitkidir. Yəni o Azərbaycanda bitmir. Yəni Herbaflora şirkəti onu istehsal edir. Biz xarici ölkələrdən idxal edirik ginkgo biloba bitkisini. Yəni onun gözəl xüsusiyyətlərindən biri həm beyin damarlarını genişləndirməklə yanaşı, beyin qan dövranını yaxşılaşdırır. Eyni zamanda beyin toxumasının qidalanmasını yaxşılaşdırır. Həm oksigenlə, həm qidalı maddələrlə təminatını normallaşdırır. Çünki yəni, o bioflavonoidlərlə, karotinoidlərlə zəngin bir bitkidir. Və ginkgo bilobanın əslində orqanizmdən şüalanmanı azaltma xüsusiyyəti də var. Çünki ginkgo biloba bitkisi özündə şualanmaya qarşı çox davamlı bir bitkidir özü. Və eyni zamanda bunun ginkgo biloba bitkisi onu da qeyd eləmək istəyirəm ki, serebroteya çayının tərkibində də var. Yəni beyin qan dövranı. Bəli, beyin qan dövranını normallaşdırır serebroteya çayı. Yəni həm ginkgo biloba bitkisi, eyni zamanda Yapon saforası bitkisi, qatıl quyruğu, yemişan meyvəsi və s. bitkilər vardır ki, yəni bunlar orqanizmdə mikrosirkulyasiyanı yaxşılaşdırır, beyin qan dövranını normallaşdırır və toxumaların qanla və qidalı maddələrə təminatını yaxşılaşdırır. Təşəkkür edirəm. Gülər xanım, əlavəniz yoxdursa? Yoxdur, razıyam. Əlavə istəyirsiniz, mən deyərdim. Buyurun. Bəlkə də yeri bir məlumat kimi ola bilər, amma bunu çoxdan oxumuşam, internetdə oxumuşam. Ginkgo biloba yaranma tarixi var. Qədim bir bitkidir, çox qədim bir bitkidir. Çox qədim bir bitkidir, amma elmə, tibbə harcısa bir 50 illər içində gəlmişdi. İlk dəfə necə yaranır bu bitki? Amerikanın Xerasim atom bombası, Yaponiyada atdığı anlarda bütün canlılar yanmışdı, hər yer tələf olmuşdu. Bir neçə il keçdikdən sonra artıq bir bitkinin canlandığını görmüşlər. Və məlum olmuş ki, bu ginkgo biloba deyilən bir bitkidir. Və nöroloji olaraq beyin qan dövranı yaxşılaşdırır, həm də antioksidan təsiri bu üzərindən daha məqsədə uyğun sayılır. Əgər o atom bomba şualarına uyğun o şəraitdə daha dirçəlməyi bacarırsa, demək, insan onu dərman forması salıb qəbul etsə, beyin hücərələri qırağdan gələn şualara, radiasiyalara qarşı da belə dözümlü olması yəni daha birisi, doktor, onun tərkibində kvercetin maddəsi var, beyin üçün çox faydalı olan, həmçinin kapillarlar səviyyəsində beyin qan dövranı yaxşı kvercetin maddəsi var və dihidrokvercetin maddəsi var. Buna görə də ginkgo biloba bitkisi ona görə çox güclüdür. Yəni hüceyrə səviyyəsində antioksidan təsiri var. Membranları zəhərli olduğunu nəzərə alsaq, bu bir az zəhərli bitkisidir. Onun dozasında çox etmək olmaz. Yəni, bunun xüsusi dozaları var. Əslində, belə deyək də, onun ən problemli tərəfi odur ki, əgər insanın təzyiqi aşağıdırsa, yəni hipotonikdirsə, yəni o ehtiyatla istifadə eləməlidir və yaxud da
bir balaca bal əlavə eləyib və yaxud da şəkər tozu əlavə eləyib istifadə edə bilər ki, o təzyiqin çox aşağı düşməməsi. Yəni, bayaq Gülər xanım da qeyd edir, hər bir şeydə bir dozalanma var. Bir şeydə bir doza, bir dəfəli və yaxud da sutkalıq istifadə qaydası var. Onun mütləq qaydada bitki, dərman olmağından asılı olmayaraq mütləq riayət olunmalıdır. Biz zənglərimizdən qəbul edək. Alo. Alo. Bəli. Salam. Əleyküm əsalam. Bu, mən qızımdan ötürü zəng eləmişəm. Buyuruz. Mənim qızımda elə bir epilepsiya xəstəliyi var da. Aha. 6 yaşı var. Bu, dərmanı verirəm. O dərmanı da oxumuşam. Gördüm ki, o dərmanda bu yaddaşlığa, onun 6 yaşı var. Zəhini çox güclüdür də. O dərmanı mən versəm də, verməsəm də, xeyri var, yoxsa yox. Məsələ belədir ki, biz bayağında həkim də qeyd elədi, hər bir dərman, yəni hər hansı bir dərman müəyyən bir... Çünki bunda dərman verdik, vermədik, onda tutur, tutmalar tutur. Yəni tutmaları olur. O, sonradan sonra zəhini zəiflətdirə bilər, yoxsa yox? Aydın oldu. Təşəkkür edirəm, sual olsun. Aydın oldu, təşəkkür edirəm, sağ olun. Buyuruz, doktor. İstərdim bunun izahını verim. Epilepsi xəstəli, yəni... Bir el arasında sudurğa qızılma deyilən bir xəstəlikdir. Hər epilepsi tutmaları anında uşağın, məsəl üçün, 6 yaşında uşaqda, uşağın beyninə gedən oksigen də azalır. Yəni, xanım onu unutmamalıdır. Oksigen aclığı nəticəsində beyində hipoksiya yaranır və beyin neyronları özü artıq ölür, sıradan çıxır. Yəni, bu daha çox, daha zərərli sayılır, daha çox beyində zədə yaradır, nekroz yaradır, ölü hüceyrələr yaradır. Nəyən ki, dərmanın yaratdığı yaddaş pozunluğu. Dolayı yolla desək, o dərmanı özü yaddaşın qabağını alır. Sadəcə olaraq dərmanı uzun müddət içməlidir, mütləq içməlidir. İçməsə, təbii ki, bu epileptik stasiya düşə bilər, ağır formalı stasiyalara düşər. Bu da ağır xəstəlik, ağır nəticələrə gətirib çıxara bilər. Mütləq dərman qəbul olunmalıdır. Təşəkkür edirəm, doktor. Sadəcə olaraq, mən xanıma bir xalq təbabəti usullarından birini demək istəyirəm ki, bundan lap qədim dövrlərdən istifadə olunur. Yəni, soğanın şirəsindən istifadə olunur. Epileptik xəstələrdə ən çox çiğ soğanın şirəsindən istifadə olunur. Soğan şirəsi sıxılır. Bunun şübhəsiz ki, birin-birə balından qatsanız və yaxud da iki hissə bal, bir hissə soğan qatmaqla gündə təxminən 3-4 dəfə qaşıq-qaşıq bundan, 2 qaşıq, 1 qaşıq bundan bu soğan şirəsindən verə bilərsiniz. Bu, xeyli qabağını alır. Bir də həmən xəstələr yaxşı olar ki, onların ən çox xoşlamadığı iyilərdən kərəüzün iyidir ki, bu kərəüzün iyi bir qədər onlarda o qıc olmaların artmasına səbəb olur, bir qədər ondan uzaqlaşmaq lazımdır. Və Rus xalq təbabətində belə bir üsul var. Demək, epileptik xəstələrə kömür suyu deyilən bir sudan istifadə edirlər, yəni ot suyu, nə edirlər? Ocaqda yanan kömürü götürüb suyun içinə atırlar və həmən suyu isə götürüb həmən uşağa içirdirlər. Və bəzən isə kömür atmalar da burada çox yaxşı təsir edir. Doktor, əlavəniz varsa buyuruz. Xeyr. Əlavəniz yoxdursa, ikinci zəngimiz... Burada göstərək artıq bizim reklam vaxtımız yetişir. Reklam gələndə biz gərək reklamın vaxtında onu ayıraq. Əziz tamaşaçılar, bizdən ayrılmayın, çarə efirdədir, reklam vaxtına ayrılırıq.